Bu gün cəmiyyətimizin hər bir üzvü, bütün siyasi tərəflər ölkə başçısının bizim ixtiyarımıza verdiyi qayğış proqramının iştirakçısıdır. Bunu Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalətvəliyev siyasi partiyaların ağdama səfəri zamanı deyib. Bu torpağın hər qarışın möhtərəm cənab prezident dönə-dönə söylüyübtü. Hər qarışın ə, biz ala-ala gəlmişik. Və bundan sonrakı da həll olunacaq ə, məsələlərdir. Sizlər bu gün gördünüz minalanmış ə, əraziləri. Sizlər bu gün gördünüz hansı şücaətlə, hansı qəhrəmanlıqla Azərbaycan ordusu və Azərbaycan ordusunun başında duran onun sərkərdəsi Müzəffər Ali başkomandanımız bu torpaqları 44 gün ərzində azad etmək üçün ə, nələrdən keçiblər, nələr ediblər, hansı qəhrəmanlıqlara imza atıblar. Yəni prezidentin bir sözünü burada mən xatırlatmaq istəyirəm. Bir dəfə çıxışlarının birində dedi ki, mən ə, ə, hər bir şeyin nə zaman ediləcəyini hər birinizdən daha yaxşı bilirəm. Çünki qarşımızda ə, düşmən var. Və düşmən nəyin ki itirilmiş, ə, əlindən çıxmış, itirdiyi ə, bizim doğma torpaqlara qaytmaq istəyir, daha böyük qisas almaq istəyir. Ona görə biz hər an, hər gün, hər saat ölkə başçısının sizlərin, bizlərin ixtiyarına verdiyi qaydış bu proqramının iştirakсына çevrilməliyik. Yaşat fondu xətti ilə həyata keçirilən tədbirlərin iştirakсына çevrilməliyik. Prezident administrasiyasının şöbə müdiri onu da bildirib ki, səfər e Prezidentin birbaşa tapşırığı ilə gerçəkləşib. Bu müddət ərzində ə, cəmiyyətdə əlbəttə ki, ölkə başçısının bizim qarşımızda qoyduğu o ciddi tələblər və tapşırıqlar ki, var idi. Milli birliyin, milli həmrəyliyin güclənməsi, qüvvətlənməsi, yaradılması istiqamətində atılacaq addımların coğrafiyası, onun xəritəsi, yol xəritəsi ki, ölkə başçısı bizə bir tapşırıq olaraq yeni yaranmış şöbənin qarşısında deməli bunu qoymuşdu. Bax, ötən ilin fevral ayının 14-dən mart ayının 17-sinə qədər, bu günkü günə qədər məs bu günkü günə qədər sonuncu görüş olmuşdu və bu e, 42 siyasi partiyanı əhatə etmişdi o dövrücə. Eee və sonda ölkə başçısının bir e, deməli tapşırığının da yerinə yetirmək istəyirəm və bundan şərəf duyuram. Cənab prezident tapşırdı ki, mən sizin hər birinizi, hər birinizi qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edim. Bütövlükdə hər birinizin ardıcıllarına, partiyadaşlarına, ailə üzvlərinizə birinci növbədə sağlamlıq, ömür arzu eləyək və Azərbaycanın xoş gələcəyi naminə aparacağınız e, mübarizədə, e, görəcəyiniz işlərdə uğurlu fəaliyyət e, və işıqlı sabahlar arzu eləyirəm. Mən cənab prezidentin tapşırığını da yerin yetirdim və özüm də bir daha bu təbriklərə qoşuluram. Bugünkü bu e, birliyə görə hamınıza təşəkkür edirəm, minnətdaram. Sağ olun.